Bakı Mühəndislik Universitetində yeni tədris ilinin başlanması münasibətilə tədbir keçirilib. Açılış tədbirində universitetin professor, müəllim heyəti ilə yanaşı, valideyn və tələbələrə də iştirak edib. Təhsil ocağının rektoru professor Havar Məmmədov Bakı Mühəndislik Universitetinin ali məktəb arasında yüksək qəbulu ilə fərqləndiyini bildirib. Belə ki, 2019-2020-ci tədris ili üzrə 212 nəfər magistr, 1028 nəfər isə bakalavr ixtisasını seçib. Bakalavriyat səviyyəsinə qəbul olunanlardan 489 nəfər dövlət sifarişlidir. Sonda yüksək bal toplayaraq universitetə qəbul olunan tələbələrə hədiyyələr və tələbə biletləri təqdim olunub.